Sonuncu söhbətimizi xatırladaq ki, bir hədis-i qudsuda Allah təbarək və Teala belə buyurdu: hər kəs məni sevmək istəsə, gərək məni tanısın. Hər kəs tanımaq istəsə, gərək axtarsın. Hədis bu cür idi ki, hər kəs Allahı axtarsa tapar, tapsa tanıyar, tanısa sevər, sevsə aşıq olar, aşıq olsa Allah da ona aşıq olar. Və hədisin də ardı var. Və bir hədisdə söyləmişdik ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyururdu ki, insanın sevgisi, ilahi sevgisi imanı qədərdir. Və yox tərsinə də deyək. İnsanın imanı Allaha olan sevgisi qədərdir. Əlbəttə ki, biz imanımızın ölçüsünü ölçə bilmirik, çətindir biraz. Onu hiss eləmək bir qədər çətin olur insan üçün. Amma sevgimizi ki, ən azından hissdir, haldır, onu nə edə bilirik? Görə bilirik. Azından da olsa hiss edə bilirik. Və bizim sevgimiz nə qədər olacaqsa və bizim imanımız o qədərdir. Sevgimiz nə qədər olacaq? Allahı tanıdığımız qədər. Ondan əksiyi, ondan artığı bizi üçün xurafat yaradacaq. Bax, bunu biləsiniz. Ondan əksiyi, ondan artığı xurafat yaradacaq. Məhhumata gətirib çıxaracaq. Həqiqətin özü olmayacaq. Onun üçün də mən dünən gecə belə bir mövzuda söhbət eləməyi qərar verdim ki, gəl biz Allahı tanıyaq. Allahı tanımaq fəqət bu kəlməni demək deyil ki, mən Allahı tanıyıram. Allah. Bu kifayət eləmir. Onun üçün də İmam Rıza əleyhissalamın bir xutbəsi var Tohid haqqında. Tohid haqqında bir xutbəsi var. O xütbəni inşallah bir neçə vaxtda sizlər üçün tərcümə, izah anladığımızdan, alimlərin sözündən izah verəcək inşallah. Amma bir şərtim var ki, istərdim ki, bunlar qəliz mövzular olacaq. Tohid mövzuları qəliz, əqaid mövzularıdır, ağır mövzulardır. İstərdim ki, cümləni tərk eləməyəsiniz. Silsiləvi olaraq buna gərək qulaq asasınız. Başa düşdüyünüzü düşdünüz əlhamdülillah, düşmədiyinizi yenidən dinləyəsiniz. Sualınız olsa yazasınız, gətirəsiniz, soruşasınız məndən. Yəni bir dənə dərs kimi olsun, dərs kimi olsun, hələ belə söz kimi olmasın. O xütbənin yaranma tarixi haqqında istəyirəm sizə danışam. İmam Rıza əleyhissalam xəlifə Məmunun zamanında yaşayırdı. Məmunun İmam Rıza əleyhissalamın üzərində bəzi siyasi hilələri, siyasi taktikaları var idi, bunu bilirsiniz. Onlardan da birisi bu idi ki, imama təklif eləyirdi ki, bu xilafət Əli evladlarındandır. Mən keçməkdən ölüm, mən keçmişəm buraya. Gəl, otur, bu xilafəti yönət. Əslində qalıb o bir hiylə idi ki, görsün imamın içində bu həvəs var ya yox. O həvəsi görmək istəyirdi, vermək istəmirdi. Bu məsələdə ki, Abbasilər sualəsi bunun ətrafında idi. Bu fikri Abbasilərə, o yanında olanlara
Abbas oğlanlarına bəyan elədi. Dedi, istəyirəm Əli ibn Musa Rızanı öz yerimə xəlifə qoyam. Bunlar bütövlüklə bu sözə etiraz elədilər. Məqsədləri buydu ki, Abbas oğullarından alınacaq, Əli oğullarına veriləcək. Bunlara səhv deyildi, bu heç. Amma bəhanə nə gətirdilər? Nə irad gətirdilər? İradları bu oldu ki, elmi savadı olmayan, dövlət işlərindən başı çıxmayan bir kəsi xilafətin başına gətirirsən. İmam Rıza etsindirlər. Elmi olmayan bir adamı, dövlət işləri anlamayan bir adamı sən indi gətirib xilafətə qoyursan. Bu sözün üstündən Məmun dedi ki, yaxşı. İmam Rıza Aleyhisselamı çağırtırdı. Bunların da hamısını topladı ora. Topladı, İmamdan xahiş elədi ki, çıx mənbərə, moizə elə bunlara. İstəyirdi ki, imamın elmini bunlar görsünlər. Çağırıb Tusdan çağırıb onu, təsəvvür, Mədinədən çağırıb Tusa. Deyir, İmam Aleyhisselam deyir, çıxdı, bir qədər başını aşağı saldı. Sonra başını qalxızdı, Bismillahirrahmanirrahim dedi. Dedi, bir söhbət edim sizə, ondan sonra namaz qılaq. Ondan sonra duraq, namaz qılaq. Adam söhbətin mövzusundan xəbərdar olmayanda deyir ki, yəqin imam söhbət eləyəcək, sonra nə olacaq? Namazın vaxtı yəqin çatacaq, durub namaz qılacaqlar. Amma xutbəni anlayandan sonra, xutbəni başa düşəndən sonra adamda bu fikir hasıl olur ki, yox, bunu demək istəmirəm. Demək istəyir ki, mən sizə tevhidi anladım, siz Allah'ı tanıyın, Allah'ı tanıyandan sonra namaz kılın. Yani sizin Allah dediğiniz, sizin zihninizde yarattığınız, öz düşüncenizde yarattığınız Allah'dır, həqiqi Allah değil. Həqiqi Allah'ı tanımadığın təqdirdə də qıldığın bu günə kim namazlar bir şey değil. Söz budur. Gəlin sizə tevhidi tanıdım, Allah'ı tanıdım, sözə bax ha. Ondan da yaşlı adamlar var idi orada. Dedi, gəlin Allah'ı tanıdım sizə, tevhid haqqında danışım, sonra namaz qılaq. Yani siz elə bu günə kimi oturmuşsunuz, deyirsiniz Allah belə, Allah belə, Allah'a qurban olma. Siz bəlkə də həqiqi olan Allah'dan xəbəriniz yoxdur. Allah'a ben ağır mövzudur da bu, ha? Adam qorxudur da. Deyir, sonra namaz qılaq, görün namaz nə olan şeydir. Haqq olan Allah üçün qılınan namaz başqa şeydir. Öz yarattığın, sən öz yarattığın oldu məxluq. Allah xaliq deyil ki, sən yarattın o zəhrin Allah. Bir vəsf verdin ona, bir təsəvvür yarattın ona. Nə bilim, indi danışacaqsınız onları. Görəcəksiniz ki, imam kəlmə necə sözlər deyir, adam heyrətdə qalır ki, mən hara gedirəm? Bax, belə bir şeydir. İmam Rıza Aleyhisselam çıxdı mənbərə, Bismillahirrahmanirrahim, Peyğəmbər əhl-i beytinə salavat yolladı, Allah'a sığındı və belə buyurdu. Bismillahirrahmanirrahim. Kemalut tevhid nefyi sıfat anhu. Buyurdu ki, tevhidin kemalı ondan sifətləri nəf eləməkdir, uzaq eləməkdir. Yəni Allah'a sifət verməməkdir.
لِشَهَادَةِ كُلِّ صِفَةٍ أَنَّهُ غَيْرِ الْمَوْصُوفِ. Hər sifət şahidlik edir ki, o sifətlənmişə aiddir. Sifətlənmişdən ayrıdır. Yəni, şəxs var, bir də sifət var. Sifət o şəxsə sonradan gələr, mövsuf olar, sifətlənər. İndi izah verəcəyim, qoy elə oxuyum. Bir-iki kəlməsini oxuyum. Fəmən vasıfəllah fəqəd qarənəhu. Hər kəs Allahı sifətləndirsə, onu bir şeyə qoşmuşdur. Yəni, Allahla o sifəti nə etmişdi? Birləşdirmişdi, qoşub onu, o sifəti qoşub Allah. Və mən qarənəhu fəqəd sənnahu. Hər kim bu qoşqunu eləsə, bu birləşməni eləsə, ikilik elədi. Allah və sifət. Oldu neçə? İki. İkilik şirkdir, şirkdir. Əgər insan təsəvvüründə yaratsa ki, Allaha pənah, Allah və Allahın sifəti, Allahın zatı, bir də Allahın sifəti, o da qudrətdir. Bu da qudrətli oldu, iki daha qudrət. Allahın zatı bir şeydir, bilmirik nədir. Bir də Allahın sifətləri var. Mövsuf oldu, birləşdi ona. Alim, qadir, hay, murid, basir, səmi', mütəkəllim, rəhman. Bunlar qaçsan sən ora, oldu ikilik. Çoxluq yaratıldı, çoxluq. Əqaid alimləri təvhid sifatıda bu məsələni bəhs ediblər. Təvhid dilimizdə dediyimiz Allah sayılmaz. Hamısı Allah deyir. Hətta kafirlər də Allah deyir. Deyir, kafirli Quran ayəsi deyir, kafirlərdən soruşsan ki, yerləri, göyləri kim yaradıb? Cavab verərlər ki, Allah. Kafir Allah deyir. Hə, Allah deyir. İndi namaz qılan kafir ola bilər, yoxsa yox? Namaz qılandı da, kafirdir də. Var elə bir şey. Sizcə var? Deyərsən yox. 100% deyir, yox, var. Kafir olsun, namaz qılan olsun. Vacibatdan birini inkar eləsin, kafir olacaq, olmayacaq. Küfrə düşdü, oldu kafir. O da namaz qılan da, olsun namaz qılan. Kafirdir. Kafir müşrik deyil. Müşrik şərik, Allahın şərikdir. Kafir məsələsi həqiqətin üstünü örtür. Haqqın üstünü örtdü, oldu kafir. İnce mətləblər var da. İnce mətləblər var. Mən sözü deyir. Həqiqətin üstünü örtdü, oldu nə? Kafir. Allah'ın hakkının üstünü örtdü, gizlətdi, inkar elədi, oldu kafir. Kafir bir deyəndə ancaq ateistlər gəlir gözümüzə qabalı. Xeyr. Xeyr. Bəzən biz cahillik deyirik. Həzrət Əldən söz var. Cahillik deyirik, cahildir deyir. Cahil fəqət bilməyən deyil. Səhv bilən də cahildir. Düzdür? Biri bilmir, heç bilmir. Bir dəfə səhv bilir. Səhv bilən də buyurur cahildir. Bir var Allah'ı heç tanımır, bir də Allah'ı səhv tanıyır. O da cahildir. O da kafirdir. Səbirimiz olsa yaxşı olar axırı. Bu da müsəlman çıxsaq böyle şeydir. Tevhid Allah'ın zehnimizde her cür şirkten uzak bilməyimizdir.
Allah qəlbdədir. Zehnə gedəndə onu bəzən insanlar ona surət də verər, özü bilmədən. Allah zehnimizdə şirkdən uzaq tutmaqdır, şirkdən pak tutmaqdır Allaha subhanahu ta'ala. Əqaid elmində bəhs olunur ki, Allah zati tək olduğu kimi sifətlərində də təkdir, yəni sifətlərində də tohidi var, tohidi sıfatı. Yəni Allahın sifətləri ilə zati eynidir. Bunu bir daha qəbul elə. Bu mövzuya qayıdacaq. Deyərsin ki, bunları niyə deyirsiniz ki? Çünki bunları deyənlər var. Bunları deyənlər var, bu sözü deyənlər var. Buna əqidə edənlər var. Yəni Allahın sifətləri ondan ayrı deyil. Bir, iki. Ayrı deyil, iki. Parça deyil, mürəkkəb deyil, tərkib deyil. Sifəti, Allahın sifəti, Allahın zatına tərkib deyil. Tərkib olanda nə oldu? Mürəkkəb. İki, tərkib birləşir olur nə? Mürəkkəb. Mürəkkəb budur ki, bunun buna ehtiyacı var, bunun bunun ehtiyacı var. Bunlar bir yerdə olmasalar kamil deyirlər. Allahın zatı paki, Allaha pənah. Deyir ki, alim sifəti, qüdrət sifəti. Allah o zaman Allahlığını edə bilər ki, qüdrət onun yanında olsun. Elm onun yanında, elm olmadan, qüdrət olmadan Allahın Allahlığı kamildir, nəuzubillah yox. Demək onu möhtacdır. Deyirsiniz, nə danışırsınız bunları? İmam Rıza danışır bunları. Biz öyle bilirik ki, mənbər elə bu söhbətlərin yeridir də, elə danışırsan, ay qurban olum. Yox, bunlar lazımdır. Elə birinci namazdan qabaq bunlar lazım idi bizə. Tohid odur ki, mürəkkəblik olmuyor. Tohid odur ki, bir-biri ilə ziddiyyət, bu sifətlərlə zat bir-biri ilə, hətta sifətlərin özü bir-biri ilə ziddiyyət təşkil eləməyə. Məsələn, adam deyir ki, Allah elm sahibidir. İfadələrimizdə deyirik bu cümlə sözü. Ey qüdrət sahibi. İfadədə deyirik, bizim dilimizin azdır. İfadə eləməyi azdır. Amma bu cürlə insan anlasa, bu cürlə düşünsə ki, ya Allah elm sahibidir, qüdrət sahibidir. Yəni qüdrətlənib, elmlənib, şirkdədir. Şirk edib. Tohiddən xəbəri yoxdur. Bəs necədir? Allah qüdrətin özüdür. Allah qüdrətdir. Anladın nə demək istədiyimi? Allah deyirik, alimdir, yəni elmlənməyib. Allah özü elmdir, zatı elmdir Allahın. Allahın zatı elmdən başqa bir şey deyil. Allahın zatı qüdrətdən başqa bir şey deyil. Allah bir işi görəndə fəqət qüdrəti ilə görmür. Orada elm də var, iradə də var, hamısı bunlar bir-birdə. Biz onu ayırdıq belə, anlayaq deyə. Amma Allahın zatı elə elmidir, qüdrətidir, hayyidir, bunların zatıdır, sifətləridir. Məsələn, Allah Rəhman deyir bir dana. Başqa bir sifət deyir. Rəhman, Rəhim. Allah məxluqatı yaradandan sonra ona rəhmət eləmədi. İnsanların görürsən evladı olur, evladdan sonra adamın içərisində ona qarşı nə yaranır? Məhəbbət yaranır, mərhəmət yaranır. Allah məxluqatı yaradandan sonra onda mərhəmət hissi yaranmadı. Allah hələ mərhəmət və rəhmətindən onları yaratdı. Allah Rəhman və Rəhim idi ki, onları yaratdı. O məxluqatı yaratdı.
Xülasə, sifət zatdan, Allahın zatı mübarəkindən ayrı deyil. Zat da sifətdən başqa bir şey deyil. Allah necədir demək, insanı küfrə aparar. O necə kəlməsi aiddir kimə? Məxluqata. Odur ki, İmam buyurur ki, kəmal-ı təvhid, təvhidin kəmalı, təvhidin ən başı, ən üstün mərhələsi nəf-i sifət anhu. Ondan bu sifətləri nəf eləməkdir, uzaq eləməkdir. İman demək, bu sifətləri Allah'da yoxdur. Nəinki Allah'da yoxdur. Bu demək deyir, bunlar Allah'da yoxdur. Bax, bir də deyirəm, bu demək deyir ki, Allah'da bunlar yoxdur. Bunlar Allah'ın özüdür. Şəhadədə kulli sifətin. Deyir, bu sifətlərin hər biri şəhadət verir ki, elm sifəti, qudrət sifəti, ənəhu qeyri mavsuf, onlar Allaha mavsuf, yəni birləşmiş. Allah o sifətlərlə sifətlənib şəhadətini verər. Bu da deyir, düzdür. Fəmən vasıfəllahu, hər kəs Allahı bu sifətlər ilə vəsf etsə, yəni Allah görəndir, Allah belə görür. Biz deyirik, Allah basir, Allah görəndir. İndi vəsf edir. Allah necə görür? Allah belə görür. Allah eşidəndir. Necə sualı verir? Deyirsin, belə eşidəndir. Sual verən də şirkdədir, cavab verən də şirkdədir. Bu günləri Allah görür deyənlər var, gözü ilə görür. Var bu sözü deyənlər. Əgər söz yoxdur, sizin heç xəbəriniz yoxdur ya. Bu günləri sələfi təriqəti deyir ki, Allah görür. Nə ilə görür Allah? Məsələn, deyir, gözü ilə görür Allah. Allah'ın gözü var, bilmirəm, var bir şey var. Nə cür nədir mən bilməm, amma gözü var. Göz. Qulağı var. Ağzı var. Qudrəti əli bilirlər. Var bu cür insanlar. Deyir, qudrət Allah'ın əli. Ayədə buyurur ki, Allah'ın əli bütün əllərdən üstündür. Bu deməkdir ki, Allah'ın qudrəti bütün qudrətlərdən üstündür. Bunu əl kimi gətirir, qoyur ortalığa. Əli ilə xəlq elədi. Ayağını cəhənnəmə saldı. Bu vəsf olunan Allah'a nə qədər ibadət eləyirsən, elə də nə olacaq ki? Nə olacaq onda? Heç cür. Yol bu yandadırsa, sən bu yana nə qədər gedirsən, get də. Hədəfə yetişərsən, yetişməzsən. İndi deyərsən, İmam Rıza Aleyhisselamın zamanında bunlar var idi. Bu əqidə Həmbəli əqidəsindən gəlir. O zamanda da, Mə'munun zamanında da Həmbəllər var idi. Həmbəli gözü də yaşayırdı və bu əqidənin sahibi idi. Allah'ın sifətləri Allah'ın zatından ayrıdır. Bunu etiqad edənlər vardı. Düzdür, o Mə'munun özü mü'təzili idi. Rəsələlist idi bir qədər. Sonra Əşərilər gəldi, onlar da bu əqidədə idilər. Düzdür, deyir, Əşərilər biraz fərqli yanaşıdır. Allah'ın sifətləri zatından ayrıdır. Zatı başqa şeydir, sifətləri başqa şeydir. Amma sifətlər əzəlidir. Əzəli olmağını qəbul edir. Əzəlidir. Amma Allah'ın zatından ayrıdır. Oldu ikilik. Demək, Allah'ın elmə ehtiyacı var ki, neysə bilsin. Qudrətə ehtiyacı var ki, neysə xəlq etsin. Amma imamiyyə, Şiyə məzhəbi, xeyr. Allah'ın heç nəyə, tərkibinə ehtiyacı yoxdur. Allah elə elmin özüdür. Allah qudrətin özüdür.
Ona bir şey deyir, qoşmuş olarsan əgər bu cür nə desən. Deyir, zat və sifət, bunlar da ikilik yaradar. Fəqət fənnahu, sən deyir, ona ikilik vermiş oldun. İkilik tərkibdir, tərkib mürəkkəblikdir. Mürəkkəb bir-birinə ehtiyacı olmaqdır, ehtiyacı olmaq da xaliqin deyir, məxluqun sifətidir. Fəqət cəzzahu, belə olan təqdirman buyurur ki, sən ona cüz verdin. Cüziyyətə ayırdın Allah'a. Onu hissələrə bölmüş olursan, bölən vaxtı isə o Allah ola bilməz. Fəqət cəhiləhu, o artıq Allah'ı tanımamış sayılır. Sonda imamın sözü budur. Deyir, belə etdiyin təqdirdə o insan artıq Allah'ı tanımamış sayılır. Öz təsəvvüründə yaratdığı haqq olan Allah deyil. Məsələn, deyir ki, Allah alimdir. Məsələn, öz fikrində yaratdığı bir elmi təsəvvür eləyir. Elmi təsəvvür edir. Allahın qüdrətini təsəvvür edir, vəsf edir. Deyir, o sən özün yaratdın. Allah buyurur ki, sən özün yaratmışsın Allah'ı. O, Həzrəti Muhammedin gətirdiyi Allah deyil, haqq olan Allah deyil. Bəli. Tamamlayaq. İnsan zehnində Allah'ı hər bir halı ilə şirksiz tutmalıdır, qəlbində də şirksiz tutmalıdır. Qəlbdə də əsasdır. Qəlbdə necə olur? Qəlbdə də məhəbbəti ilə Allah'a şirk qoşur. Görürsən, elə şeylərə, bəzən əşyalara hətta, bəzən şəxslərə hətta elə məhəbbət göstərir ki, Allah qədər sevmiş olur. Hətta bəziləri elə bunu etiraf edirlər. Səni Rəbbim Allahım qədər. Gözün şeylərə zada baxırsınız da bəzən. Görürsən, Allah qədər səni sevirəm, Allahım qədər səni sevirəm. Nə bilim, şeylərdə var da bəzə şüfranı şeylərə çıxır adam, o dəhşətə yaradan. Məhəbbətdə də bəzən insan dilində də gətirmiş, qəlbində elə bir sevgi yaradıb ki, Allahdan ya üstün olub, ya Allah qədər olub, ya Allahın sırasında olub. Bu da şirkdir. Nə qədər namaz qılırsan, qıl yerində o qaçan fitness klubunda qaçmaq var ha. Nə qədər çox qaçsan, o qədər çox yolcalsa ortalıqda heç nə yoxdur. Heç nə yoxdur ortalıqda. Niyə? Çünki həqiqət üzərində deyilsən. Həqiqət üzərində deyilsən. Müsəlman bunları araşdırmalıdır, müsəlman bunları bilməli və həyatına tətbiq eləməlidir.